plan da belə qurulmuşdu ki, Əlfəz bəyin cənazəsi Böyük Millət Məclisinə, oradan Anıt qəbrə, oradan da hava limanına gətirilir. Belə bir plan da vardı. Təəssüf ki, yəni Heydər Əliyevin deyək ki, məsələyə müdaxiləsindən sonra, xüsusi israrından sonra burada qəbir hazırdır. Biz hər şeyi özümüz təşkil edəcəyik qərarından sonra bu addım atıldı. Sənə tarix üçün bir xüsusi məqam vurulayım ki, Ankara ilə Bakı arasında hava məsafəsi 2 saatdan biraz artıldı. Biz isə 4 saatdan artıq havada qaldıq. 4 saat 15 dəqiqə biz uçduq. Və o uçuş müddətində uzun zaman olması təyyarənin sürəti ilə bağlı deyil.